Reyhan'ın anasını niye dövüp məhv etdin Elgün? Anasını mən bir neçə dəfə gəlib uşaqlardan soruşanda Firuzə də demişdi, Ömər də, İslam da. Zəhmət olmasa səs rej soru, səs rej soru. Bir neçə dəfə gəlib mən uşaqlardan eşitdiyimə görə uşaqları döymüşdü, şiddət göstərmişdi. Yəni biz işdə olarkən ona tapşırırdıq. Yəni onun anası bilib. Da nənəsidir. Bir saniyə icazə verin. Yani bu çox önəmlidir. Mən bilirəm ki, hal-hazırda bizə hüquq mühafizə orqanlarından da izləyənlər var. Fikirlərini tam sona qədər ifadə etmək üçün şərait yaradaq. İlk dəfə mən gəldim, İslamın üzündə ləkə gördüm. Barmaq izləri. Bir dənə bu boğazını aç oğlum. Yox, yox, buranı aç. Bu nədir? Bu sızaqdır. Sızaqdır. Tamam. Yani. Yaxşı, davam et. Üzündə ləkə gördüyüm üçün soruşdum. Dedim nədir? Anası çöldə olub. Anası çöldə olduğu üçün yani görməyib. Mən uşaqdan İslamdan soruşanda onda deyə bilmirdi. Firuzə onun yerinə dedi ki, Aysənəm vurdu. Aysənəm də bunun anasıdır. Bir neçə dəfə soruşdum ki, uşağı niyə vurmuşsan? Gördüm, cavab vermir. Ki, mən vurmamışam. Yəni, sual verirəm sənə ki, sən dur ayağa, gəl bura. Aç, hər şeyləri açın, bitsin. 2 yaşlı uşağın taleyindən söhbət gedir. Gəlsin şəkil ekrana. Əsəbləşirəm artıq. Bu kimdir? Mikrofon. Aysənəm. Kim? Mikrofon. Anası, anası. Anası. Bunu kim eləyibdi? Ya döyülməyinə döyülüb. Kim bunu edib? Döyülməyinə mikrofon döyülüb. Mikrofon məndə qalsın. Kim bunu edib? Xanım, onun prokurorluqda diski də var. Kim bunu edib? Elədiyi şeylərə görə. Kim bunu mən, edib? Mən. Sən. Vırmışam. Bax, onu vırmışam. Yaxşı. Qızım, hadi. Dur, gəl bura. Gəl, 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 gəl. Dur belə. Bir de. Verdiniz ona. Üzündə heç bir mimik olmadan dedi ki, xəbərim yoxdur. Bilmirəm nəyə görə anam gəlir. Sənin ananı, bu, bir saniyə üzr istəyirəm. Sənin ananı, sənin həyat yoldaşımı bugünə salıb. Ola bilərmi ki, uşağı sənin anan oğurlasın, oğurlasın qisas almaq üçün? Ola bilərmi? O barədə, yəni, mən elə düşünürəm ki, elə bir şey yoxdur.